Suyu kalacaksa. Təmizlətdiririk, çıxıb gedir. Masazır qəsəbəsi Hakim Abbasov küçəsinin sakinləri uzun zamandır davam edən, hətta demək olar ki, həyatlarının kabusuna çevrilən kanalizasiya problemindən şikayət edilir. Sakinlər iddia edirlər ki, qonşuluqda yaşayan Elməddin adlı şəxs ölü toyuğu həmin bu kanalizasiyaya tökür. Nəticədə isə insanlar xəstəlik yaradan, natəmizlik, pis qoxu, antisanitariya ilə baş-başa yaşamaq məcburiyyətində qalırlar. Həyətin zibili, nə bilim, hər şey tökülü bura, kanalizasiyalarımız dolur. Mənim evimin altından su axır, özdə pis, pis gündə, çox belə natəmizliydi. Bütün bunların bu zibilləri gəlir mənim həyətimin içinə çıxır. Burada yuxarıda bilmirəm dəqiq yeri, broiler zat saxlayırlar, toyuq quşçuluq yeri. Orada ölü toyuqlar çıxır bunun içindən, düz dizə kimi padvalarımız suyun içində olur. Sakinlər evlərinin pis vəziyyətə düşməsində və dolub daşan kanalizasiyanın yaratdığı natəmizliyin üfunətin günahkarı kimi qonşuları Elməddin Hadiyevi göstərir. O isə səslənən iddialarla razılaşmır. Moral əvvəldən o gündədir. Hələ onun üstünə neçə dəfə taxta gətdiyim, çürüdü, getdi, töküldü. Bu mənlik deyil. Kanalizasiyanın qoyandayı, qaldı oranın dolmaq söhbəti. Qonşum düz elə hər dəfə gətirir, ora bilir ki, oradan dolur, oradan dolmur. Geçsin qabağa, açsın, o su gedəcək. O qədər zirsibə yığmışsan ki bura. Mən özüm gəlib baxmışam. Mən özüm neçə bəy olan boşaltmışam buradan bir yerdə. Zirsibə yeyib dolur ora ağızdan, tutulur ora, ona görə daşır bura. Düz danışla. Boynunda niyə qaçırırsan ki? Şikayətçilər bildirirlər ki, mövcud vəziyyətlə bağlı aidiyyatı qurumlara dəfələrlə müraciət etsələr də, onların şikayətinə məhəl qoyan yoxdur. Çox yerlərə mən müraciət eləmişəm. Bələdiyyəyə belə yazılı ərizə ilə müraciət eləmişik. Heç kim baxmır. Masazır qəsəbəsindəki Hakim Abbasov küçəsinin sakinlərinin dərdi bununla bitmir. Küçədən keçən kustar üsulla hazırlanan kanalizasiya xəttinin açıq formada olması, yaşayış evlərinin yaxınlığında yerləşməsi, üstəlik məişət tullantılarının da zibil qabları yoxdur deyərək ətrafa atılması bu acınacaqlı mənzərənin yaranmasına səbəb olur. Amma gəlin unutmayaq ki, bu mənzərəni yaradan da elə sakinlərin özləridir. Dövlət qurumları adı çəkilən ərazini nə qədər diqqətdən kənarda saxlasalar da, kanalizasiya xəttinin üzərinin tullantılarla dolub daşması qurumların yox, elə sakinlərin öz günahıdır. Çünki zibilləri gətirib kanalizasiyanın üzərinə atan da orada yaşayan insanların özləridir. Üstü açıq, hamısı bunun mikrobdur. Xəstəlikdir, bax, xəstəlik belə yayılır, bax. Gedir orada içməli suyun üzərinə, orada biz su götürürük, bax, o tərəfdən. Oradan evlərə su gəlir. Onu hamısının altına kanalizasiya axır. Məsələ ilə bağlı Abşeron rayonu Masazır bələdiyyəsi ilə dəfələrlə əlaqə saxlamaq istəsək də, zənglərimizə cavab verən olmadığından suallarımız cavabsız qaldı. Sakinlərin problemi ilə bağlı Azərsu Açıq Səhmdar Cəmiyyətindən isə bildirildi ki, həmin ərazidə ümumiyyətlə mərkəzləşmiş kanalizasiya şəbəkəsi yoxdur. İnsanların özlərinin fərdi qayda kustar üsulla çəkdiyi xətlər, primitiv xətlər və bir də açıq kanallardır ki, vətəndaşların tullantı suları həmin o xətlərlə və kanallarla axıdılır. Və bunu ilə bağlı artıq burada qəza yox, yeni şəbəkənin qurulmasına yəqin ki, vətəndaşlar şikayət edir. Və bu da bizim master planda, baş planda nəzərdə tutulubdur və gələcəkdə vəsait ayrılacağı təqdirdə həmin ərazidə mərkəzləşmiş kanalizasiya infrastrukturunun qurulmasına başlanılacaqdır. Ümid edirik ki, yaxın zamanda vəsait ayrılar, natəmizliyi antisanitariyanın baş alıb getdiyi Masazır qəsəbəsi ağ günə çıxar.